Ziyarətə getmişəm birinci Ağdam Gülablı Kənd Uşaq Musiqi Məktəbinə. Ora tarla gedəndə 2 il tarla təhsil almışam. Amma oxumağa daha çox həvəsim olub. Tara yox, oxumaqlara qulaq asırdım. Xanəndələrin qapısının ağzına gedirdim və oradan xalq mahnılarına, muğamlara qulaq asırdım. Surəti məhvəşlərinə yaxşı nəzər. Və beləcə muğama olan sevgi Muradı Bülbül adına orta ixtisas musiqi məktəbinə gətirir. O musiqi məktəbinin 6-cı sinif şagirdidir. 9-cu muğam televiziya müsabiqəsində iştirakı ilk nailiyyəti deyil. Nənəm məni televizorda gedən uşaq incəsənət müsabiqəsinə qatılmağımı istədi. Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunmuş uşaq incəsənət müsabiqəsinə qatıldım və orada birinci yer qazandım. Bu yaxınlarda aprel ayında keçirilən Üzeyir Hacıbəylinin 140 illiyinə həsr olunmuş müsabiqədə birinci yer qazanmışam. Azərbaycanda keçirilən COP29 sammitinin açılışında liderlərin qarşısında Bayatçıraz ifa etdim. Mənim ən böyük nailiyyətlərimdən biri də budur. Söhbət əsnasında öyrəndik ki, əmsi xalq artisti Zabit Nəvizadənin davamçısı olan Muradın müvəffəqiyyət və bacarıqları tək dedikləri ilə bitmir. Bizə fortepianonu öyrədirlər, həm fortepiano çalmaq üçün, həm də ki, savadlı musiqiçi olmaq üçün. Gələcəkdə fortepiano çalmaq fikrində deyiləm, oxuyacağam. Amma fortepianonun da mənə bir dəstəyi var. Murad müsabiqənin musiqi rəhbəri, əməkdar incəsənət xadimi Çingiz Abbasovla növbəti çıxışına hazırlaşır. O, gələn həftə muğam sevərlər üçün çağırgah təsnifini ifa edəcək. Vüsalə Məhmədzadə, Çingiz Qəniyev, Royal Əsədov, ASTV Xəbər.